Nərdivanı hara qoymusan? Çəpərə söykənmişəm. Təpik, təpik, bax, bax. Fəxrəddin bəyin özüdür. Kişi yandırıb piştaq oturur. Bədbəxti əcəldirlər. Əlində bir dənə şəkil var. Yəqin əlində şəkil Sadət xanımın şəkilidir. Tamaşa edin qardaş, tutarlar sən və sən. Mənim boğazımızdan çıxararlar. Mən özüm biraz səbirli olum. Bu qaranlıqda, bu gecədə, bu bağ içində kimdir düz görəm. Belə dur görəm, bax görüm mən necə yatışdırıram. Mən özüm biraz səbirli olum. Bu bağ içində kimdir düz görəm. Ya səndə olubsan, ya bizə əcəl girənəyib. Bir fikir görüm hardasan, məqam nə məqamdır. Ay sən nə qorxaq adamsan. Deyirəm ki, kimdir bizi bu bağ içində görər? Əsr, əkşəş danışmasan. Qoy tamam edin gedək. Sən nə ağır adamsan. Bir baxaq görək Sadət xanımın ruhi rəvanı necə oğlandır. Afərin, maşallah, çox gözəl oğlandır. Aa, olmaz ki, qoy tamam edin gedək. Qoymaram, qardaş, qoymaram. Sən mənim əllərimi belə kəssən, dişlərimi səni tutub qoymayacağam. Qoymayacağam, vəssalam. Məhərrəm, Allaha bax, bu yer nasəmcə yer deyil. Uzun danışma, Fərhad, ağıllı danış. Elə məlum oldu sən bizi buraya insansan. Baş aparma, Fərhad, adam kimi danış. Sən bizə deməli yoldaş deyilsən. Tərpənmə. Tərpənmə, boynunuzu vuraram. Azərbaycan, Qabağa, hardasın? Azərbaycana gələ. Dur, hara tərpənsən? Qaçma gəl. Fəndi qapmazdır, al gəldi. Tutmuşam, gəl ha gəl. Tərpənmə, tərpənmə, öldürürəm sən. Hara tərpənirsən? Uçsun Azərbaycan gələ, at qalsın yerində, qoyma qaçdı. Qorxma, qorxma gəldim. Qorxmayın, bağlı qollarım, öküsünə zorlamışam. Okusunu apardılar, qoymayın apardılar.